Taxıl anbarından 2 ton arpa uğurlayan şəxs saxlanılıb. Qaradağ rayon sakini Natiq Həsənov Hacıqabıl rayon polis şöbəsinə ərizə ilə müraciət edərək rayon ərazisində ona məxsus taxıl anbarından ümumi dəyəri 800 manat olan 2 ton arpanın uğurlanması ilə bağlı məlumat verib. Hacıqabıl rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən rayon sakini əvvəllər məhkum olunmuş 35 yaşlı İmran Novruzov saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxs törətdiyi cinayət əməlini etiraf edib. Faktla bağlı Hacıqabıl rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır.